Ukrayna ordusu son 3 sutka ərzində 2 Bayraktar pilotsuz uçuş aparatı vasitəsilə düşmənin 26,5 milyon dollarlıq hərbi texnikasını məhv edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Valeri Zalojni bildirib. Bayraktar vasitəsilə 8 T-72 tankı, 1 Akasiya özü yeriyən artilleriya qurğusu, 1 haubitsa, 1 piyadaların döyüş maşını məhv edilib. Bundan əlavə 5 T-72 tankı və dəyəri 1,85 milyon dollar olan piyadaların döyüş maşını zədələnib.